Salam dostlar, bu mövzumuzda biz danışırıq. Ədədlər nəzəriyyəsi ən vacib mövzulardan biridir. Burada daha çox təməl bilgilər və vacib olan məqamları qeyd edirik. Həmçinin 3-cü fəsildə bir daha biz bu mövzudan danışacağıq. Orada artıq daha dərinliklərinə baxacağıq. Birinci başlayırıq sadə ədəd. Sadə ədəd bildiyiniz kimi yalnız 1-ə və özünə bölünən ədəddir. Başqa sözlə desək, yalnız 2 böləni olan ədəd. Bir sadə ədəd hesab edilmir. Sadə ədədlərin sayı sonsuz saydadır. Gördüyünüz kimi burada bəzilərini qeyd eləmişik. Və proqramlaşdırmada bizə nə kimi alqoritmlər lazım olur sadə ədədlə bağlı? Ən sadə məsələlərdən biri ədədin sadə olub olmadığını necə yoxlaya bilərik? Burada əsas hansı məqam nəzərə alınmalıdır? Ümumiyyətlə ədədlər nəzəriyyəsində ən çox istifadə olunan alqoritm kökaltı n-dir. Zaman mürəkkəbliyində biz bunlardan danışmışdıq. O1, log n, ondan sonra log n-dən sonra gələn sürətli kökaltı n, sonra on və biz artıq ədədlər nəzəriyyəsində demək olar ki, bir çox alqoritmdə kökaltı n zaman mürəkkəbliyini istifadə edəcəyik. Birincisi bir qayda var ki, gəlin baxaq niyə görə kökaltı n, sadə ədədin yoxlanılması niyə görə kökaltı n-ə qədər getməlidir? Ümumiyyətlə bizdə hər hansı bir ədəd götürək. Məsələn, n ədədi, n ədədinin deyək ki, istənilən bir ədəd, natural ədəd, 2 ədədin hasili şəklində göstərilə bilir. O ədəd sadə olsa belə, məsələn, 1 vurulsun özü, 1 vuraq n şəklində də göstərilə bilir. Yəni, bu hər zaman mümkündür. Burada əsas olan məqam A vur B-də A hər zaman kökaltı n-dən kiçik bərabər olur. Yəni, bunların biri bu formada olur, digəri isə böyük bərabərdir, kökaltı n olur. Gəlin baxaq, bu nə üçün ödənir? Əgər bunun əksi ödənsəydi, məsələn, biz fərz eləsək ki, hər ikisi kökaltı n-dən kiçikdir, onda bunların hasili n-dən kiçik olardı. Digər halda hər ikisi kökaltı n-dən böyük olsaydı, onda bunların hasili n-dən böyük olardı. Yəni, burada ziddiyyət baş verdiyi üçün, deməli, bunlardan mütləq biri kökaltısına qədərdir, digəri isə kökaltıdan sonra. Məsələn, 12 ədədinin biz kökaltıya qədər gedib sadə olub olmadığını yoxlaya bilərik. Məsələn, 15 ədədi olsun, kökaltısı tam hissəsi 3-dür. Onda belə çıxır ki, 2-yə bölünmür, amma 3-ə bölünür. Onda sadə ədəd deyil. Gəlin başqa bir ədəd götürək. Məsələn, 17 kökaltısına qədər olan ədədlər 2, 3, 4, 2-yə bölünmür, 3-ə bölünmür, 4-ə də bölünmür. Heç birinə bölünmür. Deməli, sadə ədəddir. Deməli, bu qaydanı biz öyrəndikdən sonra artıq bir çox ədədlər nəzəriyyəsinə aid olan mövzulara tətbiq edə biləcəyik. Onda deməli, biz burada alqoritmə belə yanaşırıq ki, 2-dən başlayıb kökaltısına qədər heç bir ədədə bölünməyən ədəd sadə ədəddir. Sadəcə istisna 1-dir, çünki burada həmin bu for dövrü 1 üçün işləmir. Bunu biz ayrıca yoxlayırıq ki, yəni 1 sadə ədəd deyil. Davam edirik. Növbəti bizim bölənlərin tapılması eyni qaydanı tətbiq edəcəyik. Gəlin baxaq, bölənləri necə taparıq. Məsələn, götürək 12 ədədi. 12 biz kökaltısına qədər baxsaq birinciyə. 12-nin kökaltısı 3. 1-ə bölünür. 1-ə bölünürsə, onda digərini də 12-ni 1-ə bölüb tapa bilərik. 12 2-yə bölünürsə, 12-ni 2-yə bölüb 6-nı da tapa bilirik. 12 3-ə bölünür, 3-ə bölüb 4-ü də tapa bilərik. Deməli, kökaltısına qədər əgər n ədədi deyək ki, i-yə bölünürsə, onda n böl i-yə də bölünür. Yəni, buradan biz görürük ki, n a vur b-dirsə, onda a-ya a da bölənidir, b də bölənidir n-in. Bu qaydanı kökaltısına qədər dövr qururuq. Burada təkrar bölən bir dəfə baş verə bilər, o da tam kvadratlardadır. Məsələn, biz götürək 25-i. 25 kökaltısına qədər olan ədədlər 1, 2, 3, 4, 5. Burada 5-ə çatanda biz deyirik ki, 5 böləndi, 25-i 5-ə bölüb bir dəfə də 5 tapırıq. Və bunun üçün bir dənə əlavə şərt qura bilərik. Biz deyə bilərik ki, i-yə bölünür, amma i n böl i-yə bərabər olmasın. Yəni, tam kvadratlarda, məsələn, burada da gördüyünüz kimi 100. Məsələn, 100-ü 10-a böləcək, bir dənə də 10 tapacaq. Ona görə biz istəyirik ki, təkrar bölən verməsin. Bu, yalnız və yalnız bir daha qeyd edirik ki,
tam kvadratlarda baş verən bir vəziyyətdir. Ədədin bölənləri də kök altısına qədər kifayət edir. Davam edirik. Növbəti ədədin sadə vurğularına ayrılması. Bunu da kök altı n zaman mürəkkəbliyi istifadə edəcəyik. Ədədin ümumiyyətlə sadə vurğuları gördüyünüz kimi, yəni riyaziyyatda da bunun yazılışı var. Biz xətt çəkirdik və 2-dən başlayırdıq, bölə-bölə gedirdik. Bölünmürsə sonra 3-ə bölürdük, sonra 5-ə bölürdük. Bu şəkildə sadə vurğularına ayırırıq. Alqoritm ondan ibarətdir ki, burada biz hər hansı bir ədədi götürsək, məsələn, nə götürək? 60-ı götürək. N bərabərdir 60 ədədini sadə vurğularına ayıraq. Yəni burada gördüyünüz kimi bütün metodlar proqramlaşdırmada istifadə olunan alqoritmlərdir. Yəni biz düzdür, riyaziyyata bənzəyir yəni bu qaydalar, amma sözsüz ki biz burada sürətli, optimal alqoritm qurmalıyıq. Deməli deyirik ki 60 2-yə bölünürmü? Kök altısına qədər dövr quracaq. 60-ın kök altısı 7. 60-ın kök altısı 7. Deməli biz ancaq 7-yə qədər maksimum baxa bilərik sadə vurğularına. Amma burada bir sual yaranır ki, əgər bu ədədin heç bir sadə vurğu olmasa kök altısına qədər, bu deməli sadə ədəddir və dolayısıyla özü də özünün sadə vurğu olmuş olur və biz bu vəziyyəti nəzərə alacağıq. Gəlin baxaq. İndi 60-da deyirik ki 60 2-yə bölünür. 2-yə bölürük. Yəni böldük 2-yə. Aldıq 30. Deyirik onda bölünürsə bir dənə də bölək 2-yə. Alırıq 15. 15 2-yə bölünmür. 3-ə bölünür. Böldük 3-ə. 5 aldıq və nəhayət sonuncu böldük 5-ə. 1 aldıq. Alqoritm bitdi. Yəni 2, 2, 3, 5. Yəni baxaq. 2, 2, 3, 5. Yəni burada bizim alqoritm necə işləyir? Deyirik ki 2-dən kök altısına qədər quraq. Əgər bölünürsə, bölündükcə biz bu prosesi davam edirik. Amma ən sonda bu şərti mütləq verməliyik. Çünki bu şərti nə üçün veririk? Buradakı alqoritm n dəyişdikdən sonra yenə də özünün kök altısına qədər gedir. Yəni burada hər zaman bu kök altı n dəyişmiş olur. Məsələn, burada biz 60-ı 2-yə böldük, bir dəfə də 2-yə böldük, 15 aldıq. 15-in yenidən kök altısına qədər dövr quranda artıq bu 3-ə qədər gedəcək. Yəni 5-ə gəlib çata bilmir. 2, 2, 3-ü tapır, amma 5-ə çata bilmir. Çünki 15-in kök altısı 3 eləyir və bu 3-ə böləcək. Ondan sonra bu for dövrü bitir və ən axırda biz yoxlayırıq ki, n birdən böyük qalıbmı? Məsələn, 5 birdən böyükdür, onda 5 özü də sadə vurğudur. Və yaxud da bu hansı vəziyyətdə də baş verə bilər? Bayaq qeyd etdiyimiz kimi kök altısına qədər gedirik, amma bu ədəd özü sadə olsa, onda özünün sadə vurğudur. Yenə də bu şərt bizdə həmin vəziyyəti nəzərə alır. Davam eləyək. EBOB istifadə edirik ədədlər nəzəriyyəsində. EBOB ən böyük ortaq bölən. Yəni iki ədədin bölənlərinin ortaq bölənlərinin içərisində ən böyüyünü seçirik. Məsələn 12 ilə 18-dir. Bunların bölənlərini yazdıq. Ortaq bölənləri 1, 2, 3, 6-dır və bunların ən böyüyü 6-dır. Deməli EBOB 6-dır. Bəs görəsən proqramlaşdırmada necə hesablanır EBOB? Proqramlaşdırmada Evclid alqoritmi tətbiq olunur. Sadə Evclid odur ki, biz böyük ədəddən kiçiyi çıxırıq və yeni 2 ədəd düzəldirik. Məsələn 48 ilə 18-dir. Çıxandan sonra 30, 18 alınır. Sonra yenə böyükdən kiçiyi çıxırıq 12, 18 alınır. Yenə çıxırıq 6, 12 alınır. Və bu şəkildə davam edirik. Bu ədədlərdən biri hər zaman gəlib sıfıra düşəcək. Və sıfıra düşdükdən sonra müsbət olan ədəd EBOB-dur. Sadəcə burada zaman mürəkkəbliyi maksimum AB-dir. Yəni AB hardasa milyarddan böyük olsa, 10^15 kimi bir ədəd olsa, sözsüz ki bu alqoritm keçərli olmayacaq, zaman limitini aşmış olacaq. Bəs necə sürətləndirəcəyik biz bunu? Burada ümumiyyətlə böyük ədəddən kiçik ədədi biz çıxaraq gediriksə, ən sonda qalan hissə həmin ədədin, böyük ədədin kiçik ədədə qalığı hesab edilir. Yəni, məsələn, 48-dən 18-i biz 2 dəfə çıxdıq. Əslində 48-in 18-ə qalığını hesablasaydıq, biz elə 12-ni alardıq birbaşa. Və bu, sözsüz ki, qat-qat sürətli bir alqoritm olacaq. Yəni, bu alqoritmi biz istifadə eləmirik. EBOB hesablayanda təkmilləşdirilmiş sürətli Evclid alqoritmi. Bu da ki, log zamana işləyir, olduqca sürətlidir. Bunun deməli
böyük ədədin kiçik ədədə qalığına baxırıq. Burada istəsəz bir dənə şərt qurun. Yerini dəyişin. Bilin ki, böyük ədəd hansıdır, kiçik ədəd hansıdır. Daha rahat olsun. Bunu rekursiv də yazmaq mümkündür. Hər halda burada olmalıdır rekursiv. Bəli. Rekursiv də yanaşa bilərsiniz. Bu şəkildə iterativ də yazmaq mümkündür. İndi C++ dilində əbobu hesablamaq üçün hazır STL funksiyamız da var bizim. Bu əslində əvvəl Alqoritm kitabxanasından gəlirdi. Sonradan 2 versiyası oldu bunun. Deməli, Alqoritm kitabxanasındakı 2 alt xəttdir, amma numerikdən gələn C++ 17 və sonraki versiyalara aiddir bu. Burada artıq birbaşa GCD istifadə edə bilirik. Amma versiyaya diqqət eləməliyik mütləq. Sadəcə olaraq GCD çağırmaqla məsələni həll edirik. C++ 17 və yuxarı versiyalarında. Amma aşağı versiyalarda da 2 dənə alt xətt yazıb sonra GCD-ni istifadə edirik. Gördüyünüz kimi heç bir burada əlavə funksiya qurmadıq. Hazır kitabxana funksiyası, əbobu hesablayan kitabxana funksiyasını istifadə elədik. Və bu funksiyanın da adı baş hərflərdən götürülür. Yəni əbobun ingilis dilində açıqlaması greatest common divisor olduğu üçün bunların baş hərflərini funksiyanın adına veriblər. Və biz də elə ümumiyyətlə əbob istifadə edəndə çox vaxt o baş hərflərdən istifadə edəcəyik. Gəlin baxaq, bəs əkob necə hesablanır? Əkob hər iki ədədə bölünən ən böyük ədəddir. Bu 2 dənə ədəd götürək, 6, 8. Məsələn, 6 ilə 8-ə bölünən, hər ikisinə bölünən ədədlər çoxdur. 24 var, sonra nə var? Məsələn, 48 var, həm 6-ya bölünür, həm 8-ə bölünür. Amma bizə bunların ən kiçiyi lazımdır. Hər ikisinə bölünən ən kiçik ədəd. Bunu necə hesablayırıq biz? Xüsusi riyazi qayda ilə də hesablaya bilərik və yaxud da bizim əlimizdə bir düstur var, ən çox istifadə olunan əbobla əkobun hasili həmin ədədlərin hasilidir. Burada da səbəb nədir? Niyə görə bu düstur keçərlidir? Çünki biz A ədədində hər hansı P-nin qüvvəti varsa, tutaq ki, gəlin bunu yazaq. 2 üstü 1-dir, B-dəki 2 üstü 3-dür. Biz bu iki ədədin əbobunu hesablayanda qüvvətin minimumunu götürürük. Amma əkobu hesablayanda qüvvətin maksimumunu götürürük. O zaman əbobu əkoba vuranda belə çıxır ki, 2 üstü 1-i 2 üstü 3-ə vururuq və dolayısıyla A ilə B-nin sadə vuruqlarını bir-birinə vurmuş oluruq və nəticədə A vurulsun B bərabər olur əbob vurulsun əkoba. Onda buradan əkob nəyə bərabərdir? A ilə B-nin hasili bölünsün əbob. A ilə B-nin hasili bölünsün əbob. Və hazır funksiyası da var bunun. Bu da C++ 17 və daha yuxarı versiyalarda LCM, Least Common Multiple. Yəni gördüyünüz kimi baş hərfləri adı ilə funksiyanı qurublar və bunu da istifadə edə bilərik. Davam edirik. Bir neçə ədədin əbobu, əkobunun hesablanması, bəli, onları birləşdirə gedə bilərik. Bu asosiativlik xüsusiyyətidir riyaziyyatda. Yəni, məsələn, 3 ədədin maksimumunu hesablamaq istəyirik, ikisini hesablayıb üçüncüyə qoşuruq. Yəni, eyni məntiqdir əslində. Burada da biz əbobu başlanğıc qiymətini 0 götürməliyik, əkobu 1 götürməliyik. Çünki əbobda bir ədədlərdən biri 0 qalırdısa, o biri əbob olurdu. Əkobda isə ədədlərdən biri 1-dirsə, o biri əbobdur. Yəni, 1 ilə istənilən bir ədədin əkobu həmin ədədin özüdür. Ona görə bunlara diqqət eləməliyik və bu şəkildə asosiativlik qaydasını birləşdirə gedə bilərik. Son olaraq biz faktorialdan danışırıq. Faktorial bizdə 1-dən n-ə qədər ədədlərin hasilidir. 1 faktorial 1-dir, 0 faktorial 1 qəbul olunur, 1 faktorial 1, 3 faktorial məsələn 6-dır, 5 faktorial 120-dir. Ümumiyyətlə, faktorial çox sürətlə böyüyən bir ədəddir. Ona görə faktorial məsələlərində n-in qiyməti çox da böyük verilmir. Və faktorialın sonundakı sıfırları tapmaq üçün istifadə olunan bir Legendre qaydası var. Əslində, Legendre qaydası faktorialın içərisində P sadə vuruğunun qüvvəti neçədir? Bunu tapmaq üçün ümumi bir qaydadır. Və bizə burada sonundakı sıfırları tapmaq istəyiriksə, sıfırları təyin edən 2 vurulsun 5-lərdir. 2 vur 5-lər sıfırları təyin edir ədədin sonunda. Biz də baxırıq ki, onsuz da faktorialda hər zaman 2-lərin sayı 5-lərin sayından çoxdur. Ona görə biz neyinirik? 5-lərin sayını Legendre qaydasına tapırıq. Yəni 5-ə bölə-bölə getməklə onun içərisində 5-in qüvvətini hesablaya bilərik.
Məsələn 100 faktorialın sonunda neçə dənə sıfır var? 100 bölünsün 5, 100 bölünsün 25, daha 100 bölünsün 125 sıfır alınır, daha dayandırırıq. Və yaxud da bunu 100 bölünsün 5, buradan 20 çıxır. 20-ni də yenidən 5-ə bölsək 4 çıxır və 24 alınır. Yəni alınan ədədi də biz bölə bilərik. Baxın, 5-ə bölüb, yəni bir ədədi 25-ə bölmək 2 dəfə 5-ə bölmək deməkdir. Ona görə biz 5-ə bölüb yenidən alınan ədədi də yenə 5-ə bölməklə onu 25-ə bölmüş oluruq. Yenə 5-ə bölsək 125-ə bölmüş oluruq və yuxarıda göstərildiyi kimi həmin cəmi əldə etmiş oluruq. Mövzu bu qədər. İndi isə keçirik tapşırıqlara. Yəni tapşırıqlardan vacib olanlara baxaq. Məsələn, birinci tapşırıqda deyir ki, ədəd sadədirmi, sadə deyilmi? A tapşırığı. Ədədin sadə olub olmadığını dediyimiz qayda kök altısına qədər dövr qururuq. Hər hansı bir ədədə bölünürsə, deməli sadə deyil. Əks halda sadədir. Yəni orada biz proqramı dayandıra bilərik. Gördüyünüz kimi proqramı dayandıra bilərik. Çünki yoxladıq ki, hər hansı bir ədədə bölünürsə no verək, ən sonda isə yes verək. Əgər bu heç vaxt baş verməsə, deməli ədəd sadə ədəd olmuş olur. Davam eləyək. Burada ikinci tapşırıqda B məsələsində deyir ki, n ədədindən sonra gələn sadə ədədi tapın. Bunu da brute force qura bilərik. Yəni bir-bir artırıb yoxlaya bilərik ki, ədəd sadədir, yoxsa sadə deyil. Əslində sadə ədədlər bir-birindən çox da uzaqda deyillər. Bəli, ədəd çox-çox böyük olsa, sadə ədədlərin məsafəsi də böyüyür. Amma kiçik olanda sadə ədədlər də bir-birinə yaxın olmuş olur. Gəlin baxaq, burada nə etmişik? Biz əslində burada n plus 1-dən sonsuz bir dövr qurmuşuq. Nə vaxt ki, sadə ədədi tapdıq, onda dayandırırıq. Yəni 100% o sadə ədəd tapılacaq. Zaman mürəkkəbliyi də çox deyil. Yəni burada deyək ki, 100 məsafəsi, 200 məsafəsi olsa o ədədlərin kök altısına qədər gedirik və 1 saniyə kifayət edir. Funksiyanı qurmuşuq ki, kod daha səliqəli olsun və bu funksiya bizə həmin ədədin sadə olub olmadığını qaytarır. Sadə olsa true qaytarır, olmasa false dəyərini qaytarır. Başqa maraqlı sadə vurğularını ayırmaq, yəni bu da klassik alqoritmdir, bayaq göstərdiyimiz bir-bir bölərək ayıra bilərik. Demişdik ki, o vaxta qədər ki bölünür, bölə-bölə gedək. Burada sadə vurğuları yığmaq tələb olunduğu üçün bir dənə dinamik massiv təyin eləyərik və həmin massivə yığarıq. Ən sonda o massivi çıxışa verərik. Burada aralarında vurma işarəsi verildiyi üçün sonuncudan sonra vurma işarəsi olmamalıdır. Ona görə də biz burada əlavə bir şərt yazırıq ki, əgər sonuncu ədədə çatmamışıqsa, onda vurma işarəsini versin. Bu da sadə vurğularına ayırmaq. Yəni oxşar tapşırıqları keçəcəyik. D tapşırığı oxşardır. Ən böyük sadə vurğu, yəni ədədi sadə vurğularına ayırdıqdan sonra ən böyüyü tapa bilərik. Yəni gördüyünüz kimi sadə vurğularını ayırırsınız. Sonra max sadə vurğu tapırsınız. İstəyirsiniz hazır funksiyanla tapın və yaxud da burada bir-bir tapdıqca da maxa mənimsədə bilərdik. Yəni gördüyünüz kimi bu da sadə vurğularla bağlı olan məsələdir. Bölənlərin sayı, bütün bölənlər eyni məsələlərdir. F, G, H, I hətta. Yəni bunları hamısını bax J-yə qədər deyə bilər ki, bölənləri ilə bağlı olan məsələdir. Yenə də məsələn tutaq ki, G sualı deyir ki, bütün bölənlərini tap. Biz də bütün bölənləri yığırıq və artan sırada istədiyi üçün biz bunu vektora yığıb sort da eləyə bilərdik və yaxud da setə yığıb elə hazır artan sırada da çıxışa verə bilərdik. Gəlin baxaq başqa hansı maraqlı tapşırıqlarımız var. K məsələn. Gəlin K tapşırığına baxaq. Deyir ki, demək olar ki, o ədədə sadə ədəd deyirik ki, yəni təxmini sadə ədəd kimi demək istəyir də bu. O ədəd iki fərqli sadə ədədin hasilinə bərabər olsun. İki fərqli sadə ədədin hasilinə bərabər olsun. Yəni bunu əslində bir neçə üsulla eləyə bilərik. Məsələn, bölənlərində bir ədəd i-yə bölünürsə, n bölü i-yə də bölünür. Yoxlaya bilərik ki, i də sadədir, n bölü i də sadədirmi? Və yaxud da ən rahat yolu bunun sadə həll axtarırıqsa, bütün sadə vurğuları yığarıq. Bütün sadə vurğuları yığarıq. Sonra yoxlayarıq ki, əgər 2 dənə sadə vurğu varsa və onlar bir-birinə bərabər deyilsə, yəni 2 müxtəlif sadə vurğunun hasili kimi göstərilə bilirsə, onda bu yes veririk, əks halda no veririk. Məsələn, bu üsul, onsuz da digər üsul da buna oxşar şəkildə olacaqdır, amma bu üsul daha səhvsiz hesab edilə bilər. K-dan sonra nə var? Above. İstəyirsiniz
alt xətt GCD, istəyirsiniz adi GCD istifadə edin versiyaya uyğun olaraq C++ 17 və sonraki versiyalarda, amma bu köhnə versiyalarda da işləyir. Özünüz də qura bilərsiniz. Yəni PDF-də göstərdiyimiz kimi Evclid özümüz də qura bilirik. Sonra nə var? Bunlar EBOB suallardır hamısı. Məsələn, N sualında nə deyir? Deyir ki, bütün IJ-lərin EBOB-larını cəmləyin. Yəni burada gördüyümüz kodu sadəcə implement etməklə zaman limitini aşmırıq və bütün cütlüklərin EBOB-larını cəmləyirik. Və bundan sonra gələn məsələdə də siyahı verir. Siyahıdakı bütün cütlüklərin EBOB-larını cəmləməliyik. Onu da iç-içə dövr qurub bütün EBOB-ları cəmləyə bilərik. Sonra nə var bizdə? ECOB-la bağlı elə düsturla tətbiq edib və yaxud da hazır LCM istifadə edə bilərik. Yəni A-nı B-yə vurub EBOB-a bölsək ECOB əldə edirik və yaxud da LCM funksiyasını çağırmaqla ECOB-u hesablamış oluruq. Gəlin baxaq burada EBOB və ECOB sualı var. Baxın bu maraqlı sualdır. Deyir ki, neçə cütlük var ki, onların EBOB-u A-dır, ECOB-u B-dir. Bu tip suallarda biz ECOB tərəfdən yanaşırıq məsələyə. Çünki EBOB-u A olan çox ədəd çıxır, amma ECOB-u B olan yalnız ECOB-un bölənlərinin içində ola bilər. ECOB-u B olan, yəni B-nin bölənlərinin içində ola bilər. Çünki ECOB-un qaydası nə idi? Hər iki ədədə bölünən ən kiçik ədəd. Bizdə də ECOB əlimizdə var. İndi biz o cütlükləri tapmaq istəyirik ki, onların ECOB-u B olsun. Onda B-nin bölənlərini tapırıq. B-nin bölənlərini tapandan sonra bütün cütlükləri yenə də brute force qurmaqla yoxlayırıq ki, əgər iki ədədin həmin iki bölənin EBOB-u A olsun, ECOB-u B olsun. Bu şərt ödənirsə sayırıq və ən sonda sayı çıxışa veririk. Yəni bundan əvvəl ədədi B-ni, baxın B-ni bölənlərinə ayırmış oluruq. İlk öncə. Növbəti faktorialın hesablaması sadədir. Faktorialın sondakı sıfırların da tapılması bayaq dediyimiz kimi Legendre qaydası ümumi qaydadır. Amma söhbət indi burada 5-lərin qüvvətindən gedirsə, onda 5-ə bölə-bölə cəmləyirik və 5-lərin sayını tapmış oluruq. Mövzumuz bu qədər. Tapşırıqları həll eləyə bilərsiniz. Sağ olun.